Əməkdar artist Bəhram Bağırzadənin vəziyyətində heç bir dəyişiklik yoxdur. Bu barədə trendi açıqlamasında mərkəzi gömrük hospitalı rəisinin müalicə işləri üzrə müavini Bəxtiyar Musayev deyib. Onun sözlərinə görə Bəhram Bağırzadənin durumu stabil, kritik ağır olaraq qalır. Hazırda təyinata uyğun müalicələr davam etdirilir. Qeyd edicəyəm ki, məktəb ardistin ağciyar toxuması zədələndiyindən onu ekmo cihazına qoşublar.